Var olun, var olun, var olun. Çox sağ olun. Gülzar Qurbanova buradadır və o da öz fikirlərini bölüşəcək. Buyurun Gülzar xanım, mən sizə təhvil verirəm və gedirəm. Fikirlərimi yox, arzularımı bölüşmək istəyirəm. Zemfira xanım, mən həm də sizi ona görə çox istəyirəm ki, o Mövlanənin bir sözü var, olduğun kimi ol, göründüyün kimi görün. Bu doğrudan da indiki zamanda bu çox çətindir. Olduğun kimi olmaq, göründüyün kimi görünmək. Və mənim o sizin o səmimiyyətiniz, o dürüstlüyünüz və dürüstlüyünüz özünüzə qarşı və ətrafdakilara qarşı və ən vacibi siz sevə bilirsiniz insanları. Bütün canlı varlıqları sevə bilirsiniz. Yəni, bugünkü zamanda mən həmişə deyirəm ki, o sevgisizlik, o biganəlik, laqeydlik olan bir dünyamızda yaşayırıq. Hər şey var, amma sevgi yoxdur. Siz bugün bu yaşda Allah sizə ömür versin. Mən yenə sizin 85 yaşınızı təbrik edirəm. Çünki siz Azərbaycanın istedadlı sənətkarı, özünə məxsus, heç kəsə bənzəməyən, fərqli, fərdi, individual o deyək, o xarakteri olan, xarizması olan, kübar, aktrisalar var, amma kübar, kübarlıq çatmır. Çünki mən bilirəm, amma siz bu kübarlığın içində sabah, lazım olsa Fatma Nisa rolunda oynaya bilərsiniz. Yəni, sizin o qədər böyük bir geniş diapazonunuz var ki, sadəcə bu diapazonu, o deyir, o potensiyanı açan az oldu o filmlər. Mən bilirəm ki, sizin içinizdə, mən həmişə biraz öncə də bunu vurguladım ki, əgər siz dünya kinosunda, Avropa kinosunda, Avropa filmlərində, Avropada yaşayıb o kinolarda. Mən bilirəm ki, siz ən yüksək, o dediyim Katrin Dönüv kimi, çünki o gözəllik, çünki rejissorlarımız Mirsadıq müəllim gözəl bilər, birinci fakturaya baxırlar. Seçəndə və sonra istedada orqanikaya. Ən vacibi filmdə orqanikadır, səmimiyyətdir. Və çünki gözlər danışır və sizin gözləriniz həmişə danışır. Və dəli kürdəki o gözlər necə danışırsa, bugün həmin o gözlərdə işıq var. Və məni həmişə sizin yanınızda durmuşam və bir ayırmaq istəyirəm, tez özümü belə saxlayıram ki, görəm ki, Zemfira xanım əgər bu yaşda maşallah belə qaməti dik diyanırsa və həyatında da həmişə belə dimdik durmuşsunuz. Mən bilirəm, siz nə qədər bütün o maniləri çətinlikləri aşmışsınız və əslində o manilər sizi gücləndirib, büyüdüb və mən həmişə ona görə deyirəm ki, siz mənim üçün bir nümunəsiz. Həm bir qadın kimi, həm bir sənətçi kimi, aktrisa kimi bu yaşda. Çünki mən fikirləşməm, bu yaşda ha istədim bir özüm üçün bir beynimdə bir xəyamda keçirdim. Kim var? Bax, belə bir yaşda təbii üzündə bütün cizgiləri təbii qalaraq və o formada o cazibədarlığımı saxlayaraq, demək olar ki, ikinci aktrisa tapa bilmədim, hamını çox istəyirəm, amma tapa bilmədim. Çünki siz elə bir özünüzə bir səviyyə qoymuşsunuz ki, o deyilər planka və siz o plankada mən sizlə söhbətləşirəm, biz çox vaxt kino haqqında bölüşürük fikirlərimizi, dərdlərimizi, problemlərimizi, hərdən hirslənirik də. Amma biz bunu sevirik və mən bilirəm ki, siz hələ də indiyə kimi, necə mən gözləyirəm isə bu yaşda, siz də gözləyirsiniz ki, bir film, siz təsəvvürün, siz hələ də insan gözləmək əslində gözəldir, o ümiddir, gözləmək ümid etmək deməkdir. İnsanın ümidi olmayanda artıq ölür. Bəli. Və siz o ümidlə Bəli. Və siz o ümidlə mən baxıram ki, o gözlərdə ki, parıltı insanı yaşadı. Mənim də ümidlərim çoxdur bir sənətkar kimi. Əlbəttə ümidim çoxdur. Mən çox istəyərdim ki, o Fatma Nisa kimi bir obraz olaydı, oynayardım. Amma xarici görünüşümə görə heç bir rejissor qəbul eləmir. Həmişə məni ana kübar, mehriban, bəzən yazıq, belə obrazlardır. Misal, məni belə bir sənətkar kimi ürəyimi açan, istəyən, ürəyimə gələn obrazlar çox az olur.
Məsəl üçün, bax, siz hansı, məsəl üçün, baxmışsınız filmə ki, bax, mənim elə bir filmlər var ki, baxmışam, deyəcəm, bu mənim haqqımdadır, mən bu rolu oynayardım, onun kimi, demişəm, aa, bu rol mənim üçün yazılır. Elə bir var ki, məsəl, dünya kinosunda... O İstanbullu gəlində. O serialı, dizisi, Türk dizisi. Agata xanım da sizə oxşuyur. Oxşuyur, biraz oxşarlığı var. Bəlkə saçının ağlığı, bəlkə. Yo, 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 yo. Üzünün üz cizgilərinizdə, üz cizgi gülüşünüzdə, hərdən sizdə o, o sərtlik olur, soyuq sərtlik. Hə, o da var. Siz Zeybra xanımı, hə, öz elə bir soyuq sərtlik ki, adamı buz kimi kəsir. Bəli, bəli. Onu kifayət yaxşı bilir. Və... Siz dərdiniz ancaq İstanbullu gəlindəki? Yox, tək o deyil. Ona oxşar rollar. Ümumiyyətlə, mən xarakterik aktrist olduğum üçün xarakterik rollar izləyərdim. Baxmayaraq, 85 yaşım oldu, amma mən sözümü deməmişəm. Mən çəkilmək istəyirəm. Özü də mən istədiyim, məni qane eləyən, bir sənətkar kimi qane eləyən bir obraz istəyirəm. Ya qismətindir. Nə qədər yaxşı icrayım bilmirəm. Allah sizə ömür versin. Amin. Mən fikirləşirəm ki, o zəng səsi gələcək, o zəng səsi çalınacaq. Mən də həmişə deyirəm ki, şagird zəngin səsini gözlədiyi kimi, mən də o zəngin səsini gözləyirəm. Nə vaxtsa zəng olunacaq, biz sənət insanları nə istəyirik? Çəkilmək istəyirik. Biz ancaq özümüzü, insan özünü axı ifadə eləmək üçün gəlir bu dünyaya. Rahatlanır onda o içindəki... Ümumiyyətlə, ondan başqa insan sevdiyi işlə məşğul olmalıdır. Əgər sən sənətini sevmirsənsə, bu sənə ancaq əziyyət gətirə bilər. Gerək sevib işləyəsən. O aktor sənəti də elə sənətdir ki, onu gerək sevəsən. Sevmədin, heç nə. Sən fəda verirsən özü o sənət yolunda. İndi baxır ki, necə mən cürbəcür fəda vermək olur. Amma elə fəda verəsən ki, alnın açıq, üzün ağ, hamının üzünə baxa biləsən, heç kəsdən çəkinməyəsən, nə uşaqların sənin yerbə utansın, nə qohum ağrəbə sənin yerbə utansın. Şəxsiyyəti saxlaya biləsən. Hə, bax, şəxsiyyət olmaq bugünkü gündə yaradıcılıq və şəxsiyyət çox çətindir. Çünki bəzən şəxsiyyəti sındırır bu sosial problemlər, məişət qayğıları. Çünki şəxsiyyət öz o dəmir iradəsi, mövqeyi, prinsipləri o qədər bərk olmalıdır ki, o sütunu o qədər bərkitməlidir ki, hansı bir hadisəyə düşsə də, o şəxsiyyətini, əslində sənətçi olmaq, oyunçu olmaq hamı ola bilər, belə də, yəni hamı oyun oynayır, hoqqa çıxarda bilər, amma şəxsiyyət hər adam ola bilmir. Şəxsiyyət bu sənin həyatda, o həyatda var olmağındır, ən vacibi odur. Həyatda gerək səmimi olasan ki, sənətdə də özü elə saxlaya biləsən. Amma məncə səmimi olmaq, o şəxsiyyət olmaq da deməkdir. Şəxsiyyət həm də, yox, Zeynfir xan, məncə şəxsiyyət həm də öz mövqeyi, bir vətəndaş mövqeyi, öz prinsipləri, öz əqidəsi. Birinci növbədə insan mövqeyi, sözün insan başı ilə, sözü ilə başlayırsanız, həyatda insan olmaq lazımdır. Birinci növbədə. Səmimi olmaq lazımdır. Onda şəxsiyyət də olur, onda hər şey də düz olur. Hər şeyin öz polqası, öz yeri var. Hə, bu zamanda insan olmaq çox çətindir. İnsan qala bilmək və faydalı ola bilmək. Faydalı. Mən yeganə deyə bilərəm ki, faydalı olmuşam balalarım üçün. Bəlkə başqaları üçün bilmirəm indi. Hər halda heç vaxt pisliyə eləməmişəm. Böyüklüyünüzlə fəxr edirik, çünki sizin elə işığınız, enerjiniz həmişə insanlara yaşamaq eşqi verib. Və o sizin o yaşamaq eşqiniz heç vaxt tükənməsin. Çünki o elə bir enerjidir ki, ona nə sözlə deyilir, sadəcə sizin o səsinizi eşidirəm bana telefonda. Sizin o, mən hərdən başlayıram problemimlə, deyirəm ki, biraz ona bağlı. Siz elə danışanda deyirəm ki, oy, olmaz, olmaz. Çünki siz mənə elə bir həyat eşqi verirsiniz.
siz mənə o qədər yaşam eşqi verirsiniz ki, o enerji səsinizdə bu tükənməsin heç vaxt. Ayaqlarınızın üstündə həmişə möhkəm dayanasınız. Mən fikirləşirəm ki, inşallah o gün olsun mənə zəng edib deyəsiniz ki, o zəng mənə gəldi və mən oxuduğum və neçə illərlə özümdə gəzdirdiyim, deyə bilmədiyim, deyəcəyim o hissləri mən bir ssenaridə gördüm. Amin. Və çəkilirəm. Amin. Və mən ancaq buna sevinəcəm. Öpürəm. Amin. Sizi bağrıma basıram. Var olasınız. Çox sağ olun. Salam mələyküm. Gözləyin. Siz də gözləyin. Onda bu gülü verərsiniz. Çox sağ ol, verərəm. Siz də gözləyin. Siz də gözləməli olacaqsınız. Siz də gözləməli olacaqsınız. Sestra bacı, gərək mənə oğlan verəsiniz. Oy, siz nə danışırsınız? Mən uşaq paylayıram bəyə. Yaxşı, mən onu görə bilərəm. Yox, yox, qanunumuna icazə verilir, ay qardaş. Siz heç narahat olmayın, oturun. Narahat olma. Sizə nə var? Doğan siz deyilsiniz ki. Siz nə danışırsınız, ay qardaş? Sestra bacı, bunu ver ona. De ki, o mənim muradıma çatdırsın. Yaxşı, yaxşı. Ərimiz dedi ki, mənim muradıma yetirsin.